Son günlər Respublika ərazisində havaların qeyri-sabit keçməsi nəticəsində kənd təsərrüfatı sahələrinə dəymiş zərərlə bağlı Aqrar Sığorta Fonduna daxil olan müraciətlərin sayı artıb. Fonddan verilən məlumata görə təbiət hadisələrindən Gədəbəy, Daşkəsən, Tovuz, Gəncə, Göygöl, Naftalan, Yevlax, Göranboy fermerləri də zərər çəkib. Ölkə üzrə daha çox müraciət Şəki, Zaqatala, Dağlıq, Şirvan və Qarabağ iqtisadi rayonlarından daxil olub. Hazırda Aqrar Sığorta Fondu tərəfindən ölkə üzrə 400 min hektar əkin ərazisi sığortalanıb. Baş verən hadisələrlə bağlı müstəqil aqrar sığorta ekspertləri bölgələrə izam olunublar. Hazırda dəymiş zərərin qiymətləndirilməsi prosesi davam edir. Bu proses yekunlaşdıqdan sonra fermerlərə dəymiş zərərlər ödəniləcək.